Rusiyanın Qarabağda yaşayan erməni əsilli sakinlər üçün göndərdiyi ərzaq yüklü avtomobil hələ də Bərdədədir. Baxmayaraq ki, yükün Bərdəyə çatmasından saatlar keçir, lakin tır hələ də Bərdə şəhərində gözləyir. Yük Ağdam-Xankəndi yolu vasitəsilə Qarabağda yaşayan erməni əsilli sakinlərə çatdırmaq üçün nəzərdə tutulub. Rusiya hökumətinin təşəbbüsü ilə Azərbaycan Qızıl Aypara Cəmiyyəti və Rusiya Qızıl Xaç Cəmiyyətinin birgə əməkdaşlıq memorandumuna əsasən Rusiya tərəfindən Azərbaycanın Qarabağ İqtisadi rayonunda yaşayan erməni sakinlərin ərzaq olan ehtiyaclarının qarşılanması məqsədi ilə Rusiya Qızıl Xaç Cəmiyyəti tərəfindən ərzaq və qeyri-ərzaq məhsulları ilə ümumilikdə bir tır ərzaq yükü göndərilib. Lakin Rusiyanın Qarabağda yaşayan erməni əhali üçün göndərdiyi ərzaq yüklü avtomobilin Xankəndiyə keçidi gecikir. Xankəndidə yaşayan erməni əsilli sakinlər üçün nəzərdə tutulan ərzaq yükünün bugün saat 10 radələrində Ağdam-Xankəndi yolu ilə keçidinin təmin olunması nəzərdə tutulsa da, yük maşını hələ də Bərdə rayonunda gözləməkdədir. Keçidin ləngiməsinə səbəb isə Qarabağdakı separatçıların növbəti qeyri-konstruktiv mövqeyi ilə yanaşı Beynəlxalq Qızıl Xaç Komitəsi və Qərbin Rusiya Qızıl Xaç Cəmiyyətinə təzyiqi nəticəsindədir. Şahid olduğumuz kimi tır hələ də gözləməkdədir. Bu da bir daha onu göstərir ki, Beynəlxalq Qızıl Xaç Komitəsinin fəaliyyəti separatçılığı dəstəkləməyə yönələnib. Görünən odur ki, Beynəlxalq Qızıl Xaç Komitəsi kimlərinsə sifarişini yerinə yetirir. Ən mühüm məqamlardan biri odur ki, bu təşkilat itkin düşmüş azərbaycanlıların, həmçinin girovluqda olanların taleyi ilə maraqlanmır. Bütün bu hallarda Beynəlxalq Qızıl Xaç Komitəsi dürüst deyil. Bugün qarşılaşdığımız fakt isə Beynəlxalq Qızıl Xaç Komitəsinin növbəti çirkin əməlidir. Qeyd edək ki, qərb dairələri tərəfindən də Ağdam-Xankəndi yolu ilə bu yükün keçirilməsinə maneəçilik törədilir. Qərb dairələri bu məqsədlə Qızıl Xaçdan istifadə edilir. Bəli. Bu, onu bir daha sübut edir ki, keçidə şərait yaradılmıb. Bu da o deməkdir ki, beynəlxalq təşkilat olan Beynəlxalq Qızıl Xaç Komitəsi Ağdam-Xankəndi yolunun açılmasını istəmərək separatçı qüvvələri dəstəkləyir. Onu da qeyd edim ki, Azərbaycan Qızıl Aypara Cəmiyyət tərəfindən 40 ton un yüklü 2 yük avtomobil artıq 13 gündür Ağdam-Xankəndi yolunun üzərində Rusiya sülhməramlılarının postunun qarşısında gözləyir. Bir daha xatırladaq ki, Rusiya Qızıl Xaç Cəmiyyət tərəfindən Qarabağda yaşayan erməni əsilli sakinlərə çatdırılması üçün ərzaq və qeyri-ərzaq məhsulları ilə ümumilikdə bir tır ərzaq yükü göndərilib. Hələlik bu tır Bərdə rayonunda gözləməkdədir. Hələlik bu saata bizdən bu qədər. İrəliləyən dəqiqələrdə daha ətraflı məlumatları sizə çatdıracaq. Beynəlxalq standartlar və etibarlı texnologiyalarla istehsal olunur.